Dünyada 10 milyondan çox qeyri-hökumət təşkilatı fəaliyyət göstərir. Azərbaycanda onların sayı 4000-ə yaxındır. Vətəndaş cəmiyyəti institutu olaraq QHT-lər gəlir əldə etməyən qeyri-kommersiya qurumları olsa da, cəmiyyətin aktual problemlərinə həsr olunan təşəbbüslərlə çıxış edir, müxtəlif istiqamətlərdə layihələr reallaşdırırlar. Cəmiyyətdə baş verən hadisələrə münasibətdə, eyni zamanda cəmiyyəti düşünürəm, məsələlərin deməli, aşkara çıxarılmasında, digər tərəfdən bu problemlərin həllinə yönəlmiş layihələrin icrasında əlbəttə ki, vətəndaş cəmiyyəti institutları olaraq QHT-lərin müstəsna rolu var. Və bu baxımdan da mən hesab edirəm ki, hər bir demokrat cəmiyyətdə olduğu kimi bizim cəmiyyətimizdə də QHT-lərə ehtiyac var. Qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi yeni mexanizmlər üzərində işləyir. Söhbət dövlət, qeyri-hökumət təşkilatları və biznes qurumları arasında əməkdaşlığın təşviqi və təmini, qanunvericilik bazasının möhkəmləndirilməsi məsələlərindən gedir. Dövlət, özəl və qeyri-hökumət təşkilatlarının əməkdaşlığının təkmilləşdirilməsi, mexanizmləri və bu istiqamətdə təkmilləşdirilməsi və təşviq edilməsi, qeyri-hökumət təşkilatlarının dövlət və cəmiyyət həyatı üçün əhəmiyyətli olan deməli, təşəbbüslərinin, proqramlarının və layihələrinin deməli, qiymətləndirilməsi, rəy verilməsi, o cümlədən qeyri-hökumət təşkilatlarının beynəlxalq sahədə əməkdaşlığın inkişafına dəstək verilməsi sayəsində fəaliyyət göstərən bir agentlikdir. Agentliyin yaranması qeyri-hökumət təşkilatları qarşısında yeni imkanlar yaradıb. Xüsusilə də vətən müharibəsində Azərbaycanın qələbə qazanması ilə dünyada nüfuzunun artması fonunda beynəlxalq platformalarda ölkəmizin milli maraqlarının müdafiəsi işində qeyri-hökumət təşkilatlarının üzərinə vəzifələr düşür. 44 günlük müharibə ərzində biz ondan çox istiqamət üzrə 300-dən çox müraciətlər beynəlxalq təşkilatlara müraciət etdik. Bu müraciətlər içərisində sivil insanlara qarşı qadağan olmuş silahlardan istifadə olunması, Gəncədə baş verən teraktlar, Bərdə hadisələri və digər məsələlərlə bağlı beynəlxalq təşkilatlara müraciət etdik. Biz əsas etibarilə vətən müharibəsində Ermənistan Respublikasının Azərbaycana qarşı törətdiyi cinayətlərlə bağlı və bu sahədə beynəlxalq təşkilatların məlumatlandırılması baxımından öz fəaliyyətimizi hesabat çap etmək və bu məlumatların beynəlxalq media və QHT qurumlarında göndərilməsi və işıqlandırılması əsasən bu, bizim fəaliyyət bundan ibarət olmuşdur. Qeyri-hökumət təşkilatlarının ictimai nəzarətdə rolunun artırılması aktual məsələlərdən biridir. Xüsusilə regionlarda QHT institutunun vəziyyətinin qənaətbəxş olması üçün xeyli iş görülməlidir. Bu sahədə beynəlxalq əlaqələrin inkişafı, müsbət təcrübənin öyrənilməsi görüləcək işlərin böyük nəticəsi olacağını deməyə əsas verir. Ayşəm Rüstəmova, Sehra Cazadoğlu, Xəbərlər.